Memur Hakan. Davralma demir. Öz adımla, bu merhumun atasının valideynlerin adına, bütün Xanlarkənd Solğu cemaatinin adına, bu gelen yoldaşlara, bütün kent cemaatine öz teşekkürümü bildiririm. Allah bu cavan bala kardeşimize rahmet eylesin. Allah rahmet eylesin. Aziz dostlar, hörmətli həmvətənlər, bugün biz Azərbaycanın gerçək qəhrəmanlarından birini son mənzilə yola salırıq. Babək Həsənli çox ləyaqətli bir ömür yaşadı. Az yaşadı. Çox təəssüf ki, biz onu tez itirdik. Amma həyatını əvvəldən axıra qədər vətəninə, millətinə, xidmətə həsr elədi. Bugün Babəkin bizləri tərk etməsi təkcə bu kəndin cəmaatını, təkcə onun əqdədaşlarını yox, bütün Azərbaycan xalqını ağrıdır. İnanın ki, bu acını bugün Azərbaycanın hər yerində yaşayırlar. Və bugün bu dəfindəki izdiham da həmin o ümumxalq sevgisinin bir əlamətidir. Acımız çox böyükdür. Heç gözləmirdik ki, belə tez bu dünyanı tərk edəcək. Bütün həyatını haqq uğrunda mübarizəyə həsr elədi. Vətən darda olanda tərəddüd etmədən dərhal silaha sarıldı. İki dəfə ağır yaralandı. Rəsmən ikinci qrup əlil olmağına baxmayaraq, Qarabağ qazisi olmasına baxmayaraq döyüşləri tərk eləmədi. Onun belə bir hüququ vardı, amma tərk eləmədi. Sona qədər vuruşdu Azərbaycan üçün. Azərbaycan torpaqları üçün sona qədər vuruşdu. Savaşdan sonra da bu ölkənin hər bir vətəndaşının haqqı, hüququ qorunsun deyə fədakar bir mübarizəyə başladı. Bu mübarizədə də fədakarlıq elədi. Çox təəssüf ki, çoxlu haqsızlıqlar da gördü. Uzun illər çox təəssüf ki, siyasi məhbus həyatı yaşadı. Çox acılar yaşadı. Ailəsi də onunla birlikdə acılar yaşadı. Biz əqidə dostları şahidik. Amma Babək Həsənli bir simvol yaratdı. Əyilməzlik, mərdlik, ardıcıllıq simvolu yaratdı. Bu günləri qətiyyən təsadüfü deyil ki, bizim xalqımız, qədir bilən xalqımız ölkənin hər yerində ona bu qədər böyük sevgi bəsləyir. Acımız çox böyükdür, amma bu acının içində xırda təsəllilərimiz də var. Birinci təsəllimiz odur ki, Allah Babəkə üç yaxşı oğul verir. Özünün sona qədər yaşaya bilmədiyi ömrü Allahdan arzu edirik ki, övladlarına bəxş eləsin. Amin. Onlar onun torpağı kimi yaşasınlar. Amin. Babək Həsənli ömrünü sona qədər ləyaqətlə yaşaya bildi. Ömrün əvvəlini ləyaqətlə, mərdliklə, kişiliklə yaşamaq çoxlarına qismət olur. Amma igidlik odur, şərəf odur, xoşbəxtlik odur ki, Allahın verdiyi ömrü sonuna qədər ləyaqətlə yaşaya biləsən. Onu nə qədər yaşayacaq, hər birimiz o bizdən asılı deyil. Amma sonuna qədər ləyaqətini saxlayaraq yaşamaq bir xoşbəxtlikdir. Təsəllimiz də budur ki, az yaşadı, amma ləyaqətlə yaşadı, mərdliklə yaşadı. Allah bütün hər birimizə nəsib eləsin ki, kimə hansı həddə ömür veribsə, o ömrü sonuna qədər biz də Babək kimi ləyaqətlə yaşayaq. Başqa təsəllimiz də var ki,
Başka təsəllimiz də var. Babək 4 aydı ki, Türkiyənin ən yaxşı xəstəxanalarında müalicə olunurdu. Ailəsi, dostları biləndən sonraki Babəkin ciddi xəstəliyi var. Babəkin haqq elədiyi şəkildə ailəsi və dostları tərəfindən ona diqqət edildi və mümkün olan hər şeyi biz elədik, qalanı artıq Allahın qismətidir. Mümkün olan hər şeyi və Babək bunu gördü. Yəni, çox əziyyət çəkib axı millət üçün. Və heç olmasa ömrünün sonunda onu şahid oldu. Özü hiss elədi ki, o da bu millət üçün, təkcə ailəsi üçün yox, dostları üçün, milləti üçün əzizdir. Milləti də onun sevgisinə sevgi ilə qarşılıq verib. Bunu o hiss elədi. O məyus getmədi. O həyat ümidi ilə getdi bu dünyadan. Sona qədər o da biz də inanırdıq ki, sağalacaq. Bu namərd xəstəliyə də qalib gələcək. Amma olmadı. Və bizim hamımıza böyük bir acı yaşatdı bu vaxtsız ölümü ilə. Babək bu qısa ömründə Azərbaycan xalqının hələ indiki və gələcək nəsilləri üçün də bir simvol yaradıb getdi. Və bugün artıq o bizim xalq hərəkatının simvollaşmış o böyük nəhənglərinin sırasına qoşuldu. Artıq o da Həsən Kərimov kimi, Gözəl Bayramlı kimi, İbrahim İbrahimli kimi, Məşədi Vaqif kimi, Vurğun Əyyub kimi bu xalq hərəkatının səmimi, ləyaqətli öncüllərinin sırasında ruhi ilə bizi bu yolu sona qədər getməyə çağıracaq və bugün bir daha vurğulamaq istəyirəm ki, rahat yat, əziz dost. Sənə qismət olmadısa da, amma uğruna ömrünü fəda etdiyin o yola bu millət gedib çıxacaq. Sənin arzuladığın hər şey bu ölkədə gerçəkləşəcək. Sənə nəsib olmadı, amma əmin ol ki, övladların azad, firavan, ədalətli Azərbaycanda yaşayacaq. Allah sənə rəhmət eləsin, əziz dost. Rahmetullah'ın en yegre. Oh.